3 tane bizim stansiyamız var. O stansiyalar kompleks deməli stansiya olacak ya fiziki. Onu biz Qarabağda sağ olun olsun quraşdırmalıyıq. Deməli o işğaldan əvvəl bizim deməli Cəbrayıl'da, Ağdam'da, Kəlbəcərdə seismik stansiyalarımız var idi 80-ci illərdə. Elə də sonra işğal altında qaldı. Həmin o stansiyalar düzdür. Orada darmadağın olduğunu peçinə yoxdur, bir dənə necə deyirlər, yeri qalıb. Orada gələn ilə də həmin bu stansiya, Amerikan tipli stansiyalar ki var, onları quraşdıracaq ki, Qarabağda sağlıq olsun. 10 stansiya nəzərdə tutulur.